Spartak tortunun hazırlanması. Herkesin asanlıkla hazırlayabileceği çok tatlı, yumuşak, ağızda eriyen, süper lezzetli tort reseptini bölüşürüm. Qeyd edim ki, istifadə etdiyim stəkan ölçüsü 200 ml'dir. Qaba 4 stəkan un, 3 dolu yemək qaşığı kakao əlavə edib qarışdırıram. Digər ərzaqları hazırlayanadək bir kənarda gözlədirəm. 100 qram kərə yağını qazançaya əlavə edib əriməsi üçün ocağa yerləşdirirəm. Üzərinə 3 yemək qaşığı bal əlavə edirəm. Bir çay qaşığı soda əlavə edib köpürənədək qarışdırıram. Ocaqdan götürürəm. 4 ədəd yumurtaya 1 stəkan şəkər tozu əlavə edib qarışdırıram. Üzərinə əritdiyim kərə yağını qarışdıraraq əlavə edirəm. Üzərinə kakao və un qarışığını ələkdən keçirərək 2-3 dəfəyə əlavə edib qarışdırıram və yoğururam. Qəzgaha azacıq un səpirəm. Xəmirə uzun sof forma verirəm. Un bərabər hissəyə bölürəm. Kündə edirəm. Kündələrə azacıq un səpərək, ola bildiyincə nazik şəkildə yayıram. Yağlı kağız sərdiyim soba lisinə yerləşdirirəm. Bişərkən üzərində yersiz qabarmalar olmaması üçün çəngəl ilə dəliklər açıram. Korjları əvvəlcədən 180 dərəcədə 6-3 rejimdə qızdırdığım sobada 2-3 dəqiqə bişirirəm. Çox bişirib qurutmamağa diqqət edin. Bişirdiyim korjların üzərinə diametri 25 cm olan boş qab yerləşdirib kənarlarını kəsirəm. Unu qədərində əlavə edib, artıq bişirib qurutmadıqda belə yumuşaq və elastik korjlar alınır. Korjları soyması üçün bir kənarda gözlədirəm. Kremi üçün qazançaya 1 stəkan şəkər tozu, 2 yemək qaşığı un və 2 yemək qaşığı nişasta əlavə edib qarışdırıram. Qeyd edim ki, nişastanın əvəzinə un, unun əvəzinə isə nişasta istifadə edə bilərsiniz. 1 ədəd yumurta əlavə edib qarışdırıram. Üzərinə 500 ml südü 2 dəfəyə əlavə edərək qarışdırıram. Ərzaqları mərhələ-mərhələ əlavə etməyimin səbəbi topaq əmələ gəlməməsi üçündür. Qazançanı ocağa yerləşdirirəm. Orta ateşdə qatılaşıb qaynayana dək qarışdırıram. 1 dəqiqə qaynadıb ocaqdan götürürəm. Daha tez soyuması üçün başqa bir qaba əlavə edirəm.
Üzərinə bir paket vanilin əlavə edib qarışdırıram. Soyuyarkən üzərinin qabıq tutmaması üçün kremin üzərini hava keçməyəcək şəkildə streç ilə örtürəm. 300 qram otaq temperaturunda olan kərə yağını qaba əlavə edirəm. Yağ ağarıb, krem halına gələnə dək mikserlə 2-3 dəqiqə dayanmadan çalıram. Bu krem üçün mən yağlılıq faizi 72,5% olan kərə yağından istifadə etdim. Yağın otaq temperaturunda olması üçün ən az 2-3 saat əvvəlcədən soyuducudan çıxartmaq lazımdır. Bişirdiyim krem tamamilə soyuyub, otaq temperaturundadır. Əvvəlcə bu kremi qarışdırıram. Və çaldığım yağa bu kremdən az-az əlavə edərək çalıram. Burada diqqətli olmalısınız. Əgər bişmiş kremi hər dəfə əlavə etdikdə yağla tamamilə qarışana dək yaxşı çalmasanız, kreminiz çürüyə bilər. Budur, bütün bişmiş kremi az-az əlavə edərək çalaraq bitirdim. Nəticədə havalı, çox ləzzətli, ideal qatılıqda krem alındı. Bu tort üçün istərsəniz xama və ya qaymaqla hazırlanan kremdən də istifadə edə bilərsiniz. Korjuların arasını kremləyirəm. Sonda tortun üzərini və kənarlarını hamarlayıram. Korjuların kənarlarından qalan hissələri blenderdən keçirdim. Bununla tortun kənarlarını bəzəyirəm. Tortun üzəri üçün isə şokoladlı glazur hazırlayıram. Bunun üçün qazancaya 3 yemək qaşığı şəkər tozu, 3 yemək qaşığı kakao əlavə edib qarışdırıram. Üzərinə 6 yemək qaşığı süd əlavə edirəm, qarışdırıram. Topaq qalmamasına diqqət etmək lazımdır. Qazancanı ocağa yerləşdirirəm. Vamodda qaynayənə dək dayanmadan qarışdırıram. Qaynamağa başlayan zaman dərhal bir dolu yemək qaşığı kərə yağı və 50 qram tünd şokolad əlavə edirəm. Yağ əriyənə dək tez-tez qarışdırıb ocaqdan götürürəm. İki-üç dəqiqə keçdikdən sonra isti halda tortun üzərinə əlavə edirəm. Ehmalca hər tərəfinə yayıram. Bunu tez bir zamanda etmək lazımdır, əks halda glazur bərkəyəcəkdir. Tortu soyuducuda ən az 3-4 saat saxladıqdan sonra servis etmək olar. Ancaq yaxşı olar ki, bir gün əvvəlcədən hazırlayıb soyuducuda saxlayasınız. Tortu səliqəli kəsmək üçün bıçağı azacıq qızdırıb istifadə edirəm. Budur, bütün qatları bilinən, yup-yumuşaq, ağızda əriyən, ətri ilə, dadı ilə, görünüşü ilə könlünüzü fəth edəcək əla bir tort resepti. Hazırlayan hər kəsin bəyənəcəyinə zəmanət verirəm. Mütləq yoxlayın. Videomu bəyənməyi, rəy bildirib, yaxınlarınızla paylaşıb, kanalıma abunə olub, dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.